Hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Yeni Yasamalda təzə təmirdən çıxmış mənzili sizə təqdim etmək istəyirəm. Mənzil təqdimatına keçməzdən öncə kanala abunə olmağınız xahiş olunur. Kanala abunə ola bilər, abunə olaraq həm bizə dəstək ola bilər, həm də satışda olan mənzildən dərhal xəbərdar ola bilərsiniz. İndi isə mənzil haqqında qısaca sizə məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda. Bizim marketin yaxınlığında yerləşir. Metrodan e, piyada bir 7-8 dəqiqəlik məsafədə yerləşir. Bir otaqdan ibarətdir, 47 kvadratdır. Bir otaqdan 3 otağa düzəldilmişdir. Mənzilimiz təzə təmir olunub, təmirdən sonra yaşayış olmuyub. İndi isə keçəcək mənzilimizi də ətrafı tanış olaq. Gördüyünüz isə mənzilimizin giriş hol hissəsidir. Mənzilimizin giriş hissəsi Sol tərəfdə sanitar qovşağımız yerləşir. Töşəməmiz istiboldur. Lazimi bütün aksessuarlarla təmin olunmuşdur sanitar qovşağımız. Bura bizim qonaq otağı və mətbəx studiyamız başanmamız palət parketdir. Mənzilimizin qabağı açıqdır, gün düşən tərəfdir. İnşaatlar metrosu baxın burada yerləşir. Piyada burdan 5-7 dəqiqəlik məsafədə yerləşir. Baxın bura bizim qonaq otağımız. 5-5 mebelimizlə təmin olunmuşdur. Komb sistemimiz çəkilib, radiatorlarımız qoyulub. Çılçıraqlarla təmin olunmuşdur. Mənzilimiz 47 kvadrat, bir otaqdan iki otağa düzəlmədir. 20 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Bura isə bizim yataq otağımız. Yataq otağımız da həmçinin çılçıraqla təmin olunmuşdur. Pərdələr qoyulmuşdur. Döşəməmiz palət parketdir. Qonaq otağımızdan da eyvamımıza çıxışımız var. Kombi aparatımız da qoyulmuşdur. Sadəcə mənzilə əşyaları yığıb yaşamaq lazımdır. Bütün lazımı ləvazimatlarla təchiz olunmuşdur. Bir də qeyd edim, mənzilimiz Yeni Yasamalda, bizim marketin yanında yerləşir, metrodan piyada 5 dəqiqəlik məsafədədir. 47 kvadrat bir otağdan iki otağa düzəldilmədir. 20 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Mənzilin qiyməti barədə məlumat şərh bölməsində qeyd olunacaqdır. Mənzil nağd çatlı kreditlə satılmır. Ətraflı məlumat üçün əlaqə nömrəsi 055 444 41 45 nömrəsi ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın.